Ağalı kəndində qəssabxana, bərbərxana, qadın gözəlliyi salonu, kiçik dəmirçi və avtoçilingər sexləri açılır. Bu məqsədlə kəndin 6 sakininə özünə məşğulluq proqramı çərçivəsində lazım olan aktivlər verilib. Kənddə 2 qəssab müasir avadanlıqlarla təmin olundu. Qəssablar onlar üçün yaradılmış heyvan kəsimi məntəqəsində fəaliyyətlərini davam etdirəcəklər. Bununla da Ağalı kəndinin sakinlərinin, eləcə də ətraf ərazidə yaşayan vətəndaşların ətə olan tələbatı yerinə yetirilmiş olacaq. Bakının bir çox yerində işləmişəm. Yəni ki, indi də gəlmişik bura. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı. Yəni onların sayəsində gəlmişik bura. Qəssablıq işi ilə məşğul olacağım. Yəni orada necə, burada deyilə. İşimi yaxşı davam elətdirəcəm. Ağalı kənd sakini Elnur Zeynalov qaynaqçıdır. Bundan sonra fəaliyyətini öz kəndlərində avtomobil təmiri sexində davam etdirəcək. Ehtiyac var bəli burada. Hal-hazırda qaynaqçı yoxdur burada. Gözlədiyimizdən yəni yüksək bir səviyyədə avadanlıq edilib. Mən orada bəzi aparatlar var ki, zəif aparatlar orada. Amma bu aparat keyfiyyətli, həm güclü aparatdır. Dövlət Məşğulluq Agentliyi, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi, eləcə də Aqrar Xidmətlər Agentliyi ilə birgə Ağalı kənd sakinlərini proqrama cəlb ediblər. İlkin mərhələdə onlar üçün biznes təlimləri təşkil olunub. Bütün əhaliyə köçürülmüş vətəndaşların işsiz iş axtaran kimi qeydiyyatı həyata keçirilmişdir və bu qeydiyyatı həyata keçirdən sonra artıq onlar bu və digər iş yerlə təmin olunmuşdur. İstər məktəblərdə müəllimlər, digər xidmət orqanlarında işçilərin işə götürülməsində də məhz Dövlət Məşğulluq Agentliyi tərəfindən göndərişlərin verilməsi ilə bu işlər həyata keçirilir. Hələ köç prosesi başlamamışdan öncə KOBİA Dövlət Məşğulluq Agentliyi ilə birlikdə həmin burada aktiv olan insanları təlimlərə cəlb elədik. Onların müxtəlif peşələrə yerlənməsi, müxtəlif avadanlıqların istifadə olunması və biznes biliklərinin artılması məqsədilə təlimlərə cəlb olunması zəruridir. 30-a yaxın insan hələ köç başlamamışdan öncə təlimlərə cəlb olundu. Bugün aktiv verilmiş insanlarımız gələcəyin sahibkarıdır, potensial sahibkarlardır və biz KOBİA olaraq onlara müxtəlif maliyyə və qeyri-maliyyə dəstəklərinin göstərilməsi üçün əlimizdən gələn edəcəyik. Bundan əvvəl kəndin daha 3 sakininə özünə məşğulluq proqramı çərçivəsində mal material verilib. Onlar da artıq bir neçə aydır ki, fəaliyyətlərini davam etdirirlər. Sumqayıt şəhərindən gəlmişəm bura. Orada 16 ildir fəaliyyət göstərirdim. Artıq 4 aya yaxındır ki, burada fəaliyyət göstərirəm. Sağ olsunlar məşğulluq xidməti ki, məni gözəl avadanlıqla təmin edib, məkanla təmin ediblər. Buranın sakinləri işdə olduqlarına görə 5-dən sonra daha doğrusu mənim işim daha yaxşı olur. Çünki işdən çıxıb xanımlar gəlirlər. Qeyd edək ki, Dövlət Məşğulluq Agentliyi indiyə qədər Ağalının 45 sakinini işlə təmin edib, 12 nəfər isə peşə hazırlığına cəlb olunub.